Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Masazır qəsəbəsində avtobus dayanacağına yaxın belə bir 3 otaqlı, 2 mərtəbəli həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Burada trapı var. Yəni dəmir darvaza qoyulub. 4 daş hündürlüyündə tikilib. 3 otaqdan ibarətdir. Bura bir otaqdır. Həm mətbəx, həm bir otaqdır. Döşəməsi laminatdır. Kombi sistemi yerləri qoyulub. Bura sanitar qovşağıdır. Evin də torpağında kuçası var. Biz qalxırıq ikinci mərtəbəyə. Bu ikinci mərtəbə iki otaqdır. Bu bir otaqdır. Bura şkaf yığmaq üçün yeri var. Bu ikinci otaqdır. Bu otaqdan eyvana yolu var. Bu da eyvanadır. Start qiyməti 62 min manat. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.